bağışladı, bağışladı. Bu hüznüme nalı sen bağışladı, bağışladı, bağışladı. Bu hüznüme nalı sen bağışladı. Ekran karşısında bizi izleyen aziz ve hürmetli tamaşaçılarımız, sabahınız xeyir, gününüz uğurlu olsun. Doğma kanalımız Naxçıvan Televiziyası efirində çok güzel bir gündə, bu bazar səhərində Səhər Ovqatı musiqili bədii proqram sizin evlərinizə qonaq gəlib. Hoş gördük hər birinizi. Verilişimizin ilk dəqiqələrindən sizi salamladı Nuxçıvan Xalq Çalğı Alətləri Ansamblı dəyərli solistimiz Naxçıvan Muxtar Respublikasının əməkdar artisti Ruhiyyə xanım. Sizə də öz təşəkkürümüzü bildiririk. Çox sağ olun ifanıza görə. Və təbii ki Nuxçıvan Xalq Çalğı Alətləri Ansamblına da öz təşəkkürümüzü bildiririk və mən də öz növbəmdə siz dəyərli tamaşaçılarımızı salamlayıram. Sabahınız xeyirli, uğurlu olsun. Bu gün də səhər ovqatında maraqlı bir mövzu ilə evlərinizin qonağı olacaq. Dəyərli izləyicilərimiz bilirik ki turizm sektoru ən gəlirli sahələrdən biri hesab olunur. Hətta neft sektorundan sonra ikinci gələn ən prioritet sahələrdən biridir. Bəli, bugün səhər ovqatı mövzusu məhz Naxçıvanda turizmin inkişafıdır və bugün biz Naxçıvanı qiyabi şəkildə səyahət edəcəyik, elə deyilmi, gəzəcəyik? Bəli, elədir. Elə ona görə də ilk olaraq Muxtar Respublikamızın mövsümü gözəllikləri, xüsusilə də qış turizm potensialını özündə əks etdirən bir video material izləyəcəyik, ardınca qaldığımız yerdən davam edəcəyik. Thank you.
Bəli, video materialımızı izlədik. Məlum olduğu kimi biz bugün Naxçıvan Muxtar Respublikasının turizm potensialından danışacağıq və təbii ki, qonaqlarımızla birgə. Mən istədim, qonaqlarımızı sizə təqdim edəm. Natiq Naxçıvan Travel Turizm Şirkətinin rəhbəri Natiq Paşayev. Hoş gəlmişsiniz, sabahınız xeyir olsun deyirik. Və Ülviyə Cəfərova, Naxçıvan Muxtar Respublikası Turizm Departamentinin əməkdaşı. Siz də salamlayırıq, sabahınız xeyirli uğurlu olsun. Necəsiniz? Çox sağ olun, siz yaxşı olasınız. Bugünkü mövzumuz maraqlıdır. Elə Natiq müəllim, sizinlə söhbətimizə başlayaq. Deməli, turizm ekspertlərinin fikrincə, hər hansı bir şəhərə, regiona gələn turist axını şəhər əhalisinin sayına bərabərdirsə və ya ona çatırsa, həmin bölgəni turizm bölgəsi hesab etmək olar. Bu baxın, elə Naxçıvanı da turizm bölgəsi, turizm regionu hesab edirik. İstərdim Naxçıvanda mövcud olan turizm potensialına danışaq və siz bu imkanları necə dəyərləndirirsiniz, necə qiymətləndirirsiniz? Əlbəttə ki, bugün bizim Naxçıvanımız həqiqətən də turizm baxımından çox irəliyib, digər regionlarla müqayisə elədikcə, bunu qeyd eləmək istəyirəm ki, biz daxili turizm imkanlarından danışırıqsa, burada ilk öncə bizim regionun coğrafi mövqeyi, bununla yanaşı zəngin təbiəti, mədəni irsləri və son illərdə həqiqətən də müxtəlif sahələrdə aparılan quruculuq işləri, mehmanxanalar, ümumiyyətcə restoranlar, kafelər, bunlar birbaşa daxili turizm imkanları üçün həqiqətən də böyük imkan yaradır, potensialdır ki, biz burada daxili yəni turizmi inkişaf etdirərkən həm daxili insanlarımızı, yəni müxtəlif sahə əhalisini həm daxili turizm imkanlarından yararlanmağa, həm də bununla yanaşı xarici turistlərin bura axınını sürətləndiririk. Bəli. Hətta qeyd eləyək ki, pandemiyə qədərki dövrdə də turist axını burada kifayət qədər olub. Ülviyyə xanım bunu daha yaxşı söyləyə bilər. Rəqəmlərdən yəni müqayisədə elə deyilmi? Bəli, qeyd edim ki, 2020-ci il mövcud pandemiya ilə əlaqədar olaraq bütün dünyada turist sayına mənfi təsir göstərmişdi. Bu, həmçinin bizim müxtar respublikamıza da təsirsiz ötüşməmişdir. Belə ki, müqayisə etsək, 2006-cı ildə əgər turist sayı 100 minə çatırdısa, artıq bu 2019-cu ildə 416 minə yaxın turist qəbul etmişdi. Və müxtar respublikamızın əhalisinin qonaqpərvərliyi, milli mətbəxi, daha sonra burada təhlükəsizliyin yüksək səviyyədə olması, inanıram ki, gələcəkdə bundan sonraki illərdə turistlərin daha çox axınına səbəb olacaqdır. Bəli, nəzərə alaq ki, turistlər getdikləri ölkədə, şəhərdə daha çox diqqət yetirdikləri məqam, nəqliyyat və rabitə xidmətlərinin yüksək olmasıdır və şəhərin təhlükəsiz olması. Bu vaxtdan Naxçıvan şəhərini təhlükəsiz hesab etdiyimiz üçün turist axını get-gedə artır. Bəli, Naxçıvan ərazisi kiçik, lakin mənəviyyətcə böyük olan torpağımızdır və ölkəmizin əsas hissəsindən ayrı düşsə də, mən deyərdə müstəqilliyimizin gerçək ruhunun özündə yaşadır. Və cəmi 5,5 min kvadrat kilometrlik kiçik bir ərazisi olmasına baxmayaraq, Naxçıvanı bənzərsiz bir təbiət muzeyi adlandırmaq olur. Və Natiq müəllim, daim yerli və xarici turistlərlə kontakta, əlaqədə olan bir turizm mütəxəssisi kimi siz Naxçıvanın cəlb ediciliyini nədə görürsünüz? Turistlər niyə məhz Naxçıvana səfər edirlər? Çox sağ olun bu suala görə. Həqiqətən çox maraqlı sualdır. Nəyə görə? Xanım da qeyd elədi. Ən önəmli faktor burada ərazinin təhlükəsiz olması, yəni ki, bir turist bura yaxınlaşırsa, gəlirsə, yəni o tək başına istənilən bölgəni rahatlıqla gəzir və onun üçün nəqliyyat önəmlidir. Burada nəqliyyatla yanaşı təhlükəsizlik xidmətləri ki, belə bir bizim bir turistimiz vardı Amerikadan və müsahibə də almışdılar ondan. Belə bir danışıq əsnasında qeyd elədi ki, siz Naxçıvanda özünüzü gəzərkən sanki öz vətəninizdə, öz bölgənizdə kimi hiss edirsiniz. Adı Navaz idi, bu xarici vətəndaşı idi. Əslən Pakistanlı, amma Amerika vətəndaşı idi. Və onun qeydlərində xüsusilə bunu qeyd eləmək istəyirəm. Siz Naxçıvanda özünüzü, öz evinizdə hiss edirsiniz və hətta öz evinizdən də daha yaxşı hiss edə bilər. Çünki siz axşam küçələrdə hərəkət edərkən insanların sizə yaxınlaşıb, sizi qonaqpərvərliyi ilə bura xoş gəlmişsiniz, sizə hər hansısa bir köməkli göstərə bilərik və ya sizi qonaq apara bilərik. Bu ən önəmli faktorların təhlükəsizlik, rabitə xidmətinin, nəqliyyat xidmətinin olması, bununla yanaşı ərazimizin relyefinin uyğun olması turistlər üçün, çünki bilirsiniz, biz ortalama Natiq Naxçıvan Travel olaraq ölkənin təxminən 70-dən çox ölkədən biz bura turist cəlb eləmişik və bu dövr ərzində bir sıra xalqlarla yanaşı, onların həm mədəniyyəti, həm onların tarixləri, bunlarla bağlı söhbət apararaq. O söhbət əsnasında qeyd olunan məqamlar, biz burada özümüzü çox yaxşı hiss edirik.
yəni iş yorğunluğunuzu atmaq istəyirsinizsə, ilk tövsiyə edəcəyimiz ərazi bölgə buradır. Çünki Naxçıvan Muxtar Pısıxı həqiqətən də bu sahədə çox yaxşı inkişaf edib. Turistlər bura gələrkən dediyim kimi özlərini çox yaxşı hiss edirlər. Yaxşı hiss etmə səbəbləri onların burada sırf təhlükəsiz, peşəkar mütəxəssislərlə rastlaşması. Bu onların istəklərinə uyğun ərazilərin, yəni tur paketlər çərçivəsində gəzdirilməsi, tarixi, mədəni. Bilirsiniz, turistlər bir neçə növə ayrılır ki, bunların bəziləri tarixi mədəni, bəziləri sırf belə deyim, dağçılıq turizmi deyəlim, bəziləri başqa-başqa turizm növlərini, bəli, müalicəvi, amma dini turizm. Yəni, əsasən Naxçıvana gələn turistlərimiz bu sahə üzrə danışsaq, bir neçə növə bölünür və bu bölünən qruplar arasında da bura gələn turistlərimizin ən çox önəm verdiyi, diqqət elədiyi məqamsa, burada özlərini çox təhlükəsiz hiss etmələri və bununla yanaşı da burada bizim milli mətbəxt nümunələri həqiqətən də. Misal, yaxın qonşu ölkəmizə, İran İslam Respublikasında onlar bəziləri orada olurlar. Bizim mətbəxtlərimiz oxşar olsa da, amma bizdə olan yeməklərin həqiqətən təamların dadları tam fərqli olduğunu da qeyd edirlər. Və yaxud da şəhərin qədimliyi ilə müasirliyin vəhdət təşkil etməsi. Vəhdət təşkil etməsi. Vurgulaya bilərik mi? Bəli, əlbəttə ki, məsələ deyirəm, biz şəhərdə gəzərkən 12-ci əsr və ya 17-ci əsr türbələrimiz, abidələrimiz, mavzələrimiz və bununla yanaşı da infrastrukturun sürətlə inkişafı. Bunu bir daha göz önünə çəkir və daha maraq oyadır onlarda. Misal, biz qala divarlar ətrafında gəzərkən Nur Peyğəmbərin türbəsi deyəlim və son dövrlərdə böyük caminin məscidi inşası. Bunlar hamısı həm tarixi, bəli binaların, Naxçıvan qalanın göstərilməsi həqiqətən çox maraq yaradır ki, bunlar bir-birləri ilə vəhdət təşkil edir. Bəli, turizm inkişafı üçün həm də təbii resursların mövcudluğu ilə yanaşı turizm infrastrukturunun olması da düşünürəm ki, vacib şərtdir. Yəni, bugün hər hansısa bir Amerikalı və yaxud da ki, Avropalı turist Naxçıvana səyahət edəcəksə, internetdən daxil olub Naxçıvanın turizm infrastrukturu. Yəni, bura daxildə otellər, bura daxildə ictimai yaşı obyektləri, istirahat mərkəzi, onunla maraqlanır. Bəs bugün Muxtar Respublikamızda turizm infrastrukturu qurulub yaradılan, yəni ki, otellər, mehmanxanlar barədə nə deyə bilərsiniz? Belə deyərdim, Naxçıvan Muxtar Respublikasının özünə məxsus iqlimi, fauna, florası, müalicə mərkəzləri, tarixi, mədəni abidələri turistləri özünə daha çox cəlb edir. Və Muxtar Respublikamızda yerləşən Əsab-ı Kəf ziyarətgahı, Müminə Xatın türbəsi, Qarabağlar, Gülüstan türbələri, və əlinizə qalanı misal göstərə bilərik ki, tarixi mədəni abidə kimi turistləri əsasən cəlb edən məkanlardandır. Naxçıvan Muxtar Respublikasının Ali Məclisi sədrinin birbaşa diqqət və qayğısı sayəsində Muxtar Respublikamızda turizm inkişaf etmişdir. Belə ki, müasir infrastrukturun yaradılması, yeni otellərin tikintisi, parkların salınması, xiyabanların salınması, burada yol infrastrukturunun düzəldilməsi, genişləndirilməsi turist axınına daha çox səbəb olan amillərdəndir. Qeyd etmək istəyirəm ki, ölkəmizin mineral su ehtiyatlarının 60% bizim Muxtar Respublikamızın payına düşür və bu mineral suları əksəriyyətindən həm süfrə suyu kimi, həm müalicə suyu kimi istifadə olunur. Müalicə demişkən, Muxtar Respublikamızda görülən tədbirlərin davamı olaraq Culfa rayonunda bildiyimiz kimi Darıdağ Arsenli su müalicə kompleksi tikilməkdədir hal-hazırda və buranda insanlar dəri xəstəlikləri üçün müraciət edirlər. Nəinki yerli əhali, həmçinin xaricdən də turistlər müraciət edirlər. Və bu cür təbii ocaqlardan biri də Duzdağ fizioterapiya mərkəzidir ki, bura dünyada deyərdim ki, tanınmış bir məkandır. Buranın yol infrastrukturunun, görkəminin daha yaxşı olması, müalicəsinin daha effektliyi turistləri daha çox cəlb edir. Sonra Muxtar Respublikamızda dini abidələrin çox olması burada dini turizmin inkişafına
gətirib çıxardan əsas amillərdəndir ki, Muxtar Respublikamızda Naxçıvan şəhərində yerləşən İmamzadə Abidə kompleksidir, Nehrəm İmamzadəsidir. Həmçinin bura aiddir, Muxtar Respublikamızda pirlərdir. Əsabi Kəf ziyarətgahıdır ki, əsas mühüm olan Əsabi Kəf ziyarətgahıdır ki, turist axınına daha çox təkan verən amildir. Əsabi Kəf ziyarətgahını belə deyərdim ki, ilin bütün fəsillərində nəinki yerli əhali, həmçinin xaricdən gələn əhali ilin bütün fəsillərində burada görə bilərsiniz. Və burada gəlib onlar dini inanclarını yerinə getirirlər, qurbanlar kəsirlər və ziyarət edirlər. Ziyarət edirlər, bəli. Həmçinin Muxtar Respublikamızın təbii florası, dediyim kimi iqlim şəraiti burada ekoloji bitkiləri ilə zəngin olması. Bitkiləri ilə bəli zəngin olması ekoloji turizmin inkişafına gətirib çıxardır ki, bu da bizim Muxtar Respublikamızda yerləşən olan kəndlərimizdə Biçənəşdi, Nurslu, Keçildi, Nəsirbazdı, Bisti, Küçüdü və s. artıra bilərik bu siyahını ki, bəli, ekoloji turizm, kənd yaşıl turizmini burada inkişaf etmişdir. Və burada əsasən xaricdən gələn turistlər qızmar yay vaxtlarında 5 ulduzlu, komfortlu otellərdənsə bir sadə kənd evində yaşamağı daha üstün tuturlar, dincəlməyi daha üstün tuturlar. Bu da kənd əhalisinin ekoloji cəhətdən təmiz hazırladığı qida məhsullarının onlara təqdim edilməsi və onların evlərinin müəyyən qısa müddətdə də olsa turistlərə kirayə verilməsi onların ailə büdcələrinə də xeyir gətirir, ailə büdcələrini artırmış olur. Gözəl bir ifanı dinləyək dəyərli izləyicilərimiz, daha sonra söhbətimizə qaldığımız yerdən davam edərik.
Teşekkür ederim Nermin Hanım güzel ifaya göre ve tabii ki değerli musiqiçilerimize de öz teşekkürümüzü bildiririk ve değerli izleyicilerimiz devam edirik. Bugün Səhər Ovqatının mövzusu Naxçıvanın turizm potensialıdır ve söhbətimizde Natiq müəllim ile devam edelim. Natiq müəllim, az önce sizi təqdim edəndə vurguladıq. Natiq, Naxçıvan Travel. Məhdud məsuliyyətli cəmiyyətin direktorusunuz ve şirkətiniz bu illər ərzində Naxçıvanın tanıtılmasında çok mühüm ve çok ciddi işler görüb. İstərdim daha etraflı sizin özünüzdən eşidək. Səhv eləmirəm, sizin rəhbərlik elədiyiniz şirkət Naxçıvanın ilk turizm təşkilatından, özəl turizm təşkilatından biridir. Yani necə oldu yani bu şirkəti yaratdınız? İdeya hardan yarandı? İdeya hardan gəldi? Belə deyim sizə, bu maraq bizə daha öncə mənim atam qeyd eləmək istəyirəm, xüsusilə də Əli Heydər Paşayı, özü ingilis dili müəllimi idi və o dövrdə, işlədiyi dövrdə xarici şirkətlər Naxçıvana yeni-yeni gəlməyə başlayırdı 90-92-ci illərdən sonra, yəni ki 92-93-cü illərdən sonra. O dövrdə mənim atam tərcüməçi işlədiyindən biz daimi xaricilərlə kontaktda olurduq, ünsiyyətdə olurduq və bu bizə bir növ bizdə maraq yaradırdı ki, həm bu dili öyrənmək, bu dilə daha yaxşı sahiblənmək, həm də bununla yanaşı xaricilərlə daimi ünsiyyətdə olduğumuz üçün onların bura necə gəlməsi ilə bağlı. Yəni bizdə bir növ bu hobi deyəlim yaratdı və ilk dövrdə ata xaricilərlə bizi daha çox ünsiyyət qurmağımız üçün tək qoyurdu. Bu formada biz bu dilə sahib olduq, yəni öyrəndik. Və bu gün də bizdən soruşurlar, nə dərəcədə bilirsiniz? Deyirik ki, hələ də bilmirik bu dili. Amma nə qədər öyrənsək azdır, bəli. Və bundan sonraki mərhələlərdə biz daha sonra 2003-cü ildə rəsmi olaraq qeydiyyatdan keçdik. Turizm fəaliyyətini artıq aldıq. Və bundan sonraki mərhələlərdə ilk turistimiz, səfərimiz Amerika Birleşmiş Ştatlarından birinci səfər bir Amerika vətəndaşı gəldi. Sonraki mərhələlərdə biz başladıq bir sıra Avropanın bir sıra ölkələrindən turistlər dəvət etməyə. Son dövrlərdə bununla yanaşı bizim web saytlarımız iki dil üzərindən, Azərbaycan, İngilis dil üzərindən fəaliyyətə başladı və bu dövrdə birbaşa xaricilərin sorğuları, Naxçıvanla bağlı məlumatları canlı dəstək bölməsi yaratdıq ki, saytlarımız vasitəsilə birbaşa istənilən sualları verir və anında biz cavab veririk. Düzdür, bəzən ola bilsin müəyyən dəqiqə gecikmələr olur, amma biz bunu da artıq bir növ təkmilləşdirdik. Necə təkmilləşdirdik? Avtomatik suallar, cavablar bölmələri hazırladıq. Yəni, ən çox verilən sualları yerləşdirdik saytımıza. Yəni, biz canlıya birinci dəqiqə ərzində qoşulma imkanlarımız yoxdursa, avtomatik olaraq kompüter özü bunlara cavablandırdı və sonraki mərhələdə biz bunları birbaşa özümüz əlaqəyə keçdik. Dediyim kimi, bu işə başlama səbəbimiz də buradan yarandı, xaricdən qaynaqlandı. Bəli, yəni turistlərin xoş təəssüratla buradan ayrılması üçün təbii ki, şəhərin görkəmi ilə əlavə turizm şirkətində çalışan yəni əməkdaşların mütəxəssis olması, peşəkar olmasıdır. Bəli. Yəni turizm sahəsində çalışanlar hansı keyfiyyətə sahib olmalıdır? Belə qeyd edeyim, yəni ki, hər ən azından iki dil bilməlidir. Yəni əgər bir turizm mütəxəssisi fəaliyyət göstərirsə bu sahədə, birincisi şərt deyil ki, turizm və ya otelçilik bölməsini bitirsin. Ən önəmlisi ölkənin tarixi, coğrafi məlumatları olsun. Bununla yanaşı mədəni olmalıdır. Turistlərin bir növü, belə deyirəm, yəni ki, onların tam səmmi desə, nazı ilə oynamalısınız. Yəni, nəzakət göstərməlisiniz. Yəni, nə istəyirsə, əlbəttə ki, tur paket, tur plan çərçivəsində onlara göstərəcəyiz xidmətlərlə bağlı məlumat verdikdən sonra onların istəyinə uyğun olaraq onların istədiyi yerə düzgün aparmalısınız. Ola bilsin ki, bəzi turist növləri var ki, bunlar, belə deyim sizə, daha çox danışmağa yox, gəzməyə üstünlük verir. Bəziləri isə daha çox gəzməyə deyil də məhz şəkil çəkməyə üstünlük verir. Yəni həmin yaxınlaşdığı ərazi bölgədə daha çox bu, yəni turistlərin növləri var və bu turistlərlə siz çox diqqətli rəftar eləməlisiniz. Yəni bir səfər, yəni bu ilk növbədə siz onunla yazışanda, yəni ki on tur paket hazırlayanda bu məqamlara diqqət eləməlisiniz və bir növ psixoloq roluna çıxış eləməlisiniz. Yəni onun sizdən nə istədiyini və sizin ona nə verəcəyiniz daha önəmlidir. Əsas ilk görüşdən artıq onun necə bir xarakterə sahib olduğunu artıq havalimanında müəyyənləşdirirsiniz. Bir neçə dəqiqəlik ki, söhbət əsnasında onun hansı tip insan olduğunu, nəyin istədiyini, nəyi gör, daha çox nəyi üstünlük verdiklərini görürsünüz. Yəni belə deyim, turistlərin bir növü istədiyi məlumatı, istədiyi şəkili, görmək istədiyi yeri hər birini onlara
tam onun istediği formada çatdırmalısan. Və digər məqamsa qeyd elədiniz ki, nə olmalıdır, yəni ki, bir ekspert nə olmalıdır? Dediyim kimi, dil bilməlidir, bu şərtdir. Dili, hər kəs deyir ki, bugün biz bu dili bu səviyyədə bilirik. Mən özüm bu qədər təcrübəm də olsa, özüm ingilis dilini də bitirmişəm, digər dillərdən də, müəyyən dillərdən də məlumatlıyam, amma yenə də biz bilmirik deyirik. Dediyimiz kimi, bayaq nə qədər öyrənsə, az qədər azdır. Bəzən, dediyim kimi, turistin danışığı əsnasında bildiyin şeyi də bilmirsən. Yəni, bildiyin şeyi unuda bilirsən. Elə bir formada sizə müraciət edir ki, onu da unuda bilərsiniz. Yəni, onun üçün mütləq turistlə işləyən hər hansısa bir mütəxəssis ilk öncə insanın keyfiyyətlərə sahiblənməlidir, ondan sonra dil bilməlidir, turistə nə verəcəyini, hansı məhsulu satacağını daha yaxşı bilməlidir və hansı xidməti ona daha yaxşı göstərəcəyini. Ola bilsin, siz restorana yaxınlaşmışsınız, restoranda hər hansısa bir sifarişiniz var, amma sifarişiniz gətirərkən yubanır və ya hər hansısa bir, yəni belə deyəm, bir problemə rastlaşa bilərsiniz. Amma bunu siz özünüz də həll edə bilərsiniz. Yəni, bir növü o zaman siz xidmət göstərmək üçün, yəni ki, sizə xidmət göstərəcək şəxsin yerində özünüzü görməlisiniz. Yəni ki, biz bunu dəfələrlə artıq təcrübə eləmişik, böyük qruplarımız olubdur. Bu qruplarda mən də bizə xidmət göstərən şəxslərlə yanaşı, eynən o qaydada mən də onlara yemək gətirmişəm, hətta restorana yaxınlaşmışam, restorana yeməyi götürmüşəm, gətirmişəm. Niyə? Çünki ondan sizdən, yəni göstərdiyiniz xidmətdən razı qalmalı ki, bundan sonra gələcək turistə zəmin yaratsın. Yəni, bu önəmli faktordur. Bu önəmli faktordur. Buna mütləq diqqət eləmək lazımdır. Bayaq qeyd elədiniz, dünyanın 70-dən çox ölkəsindən turist qəbul eləmişsiniz, cəlb eləmişsiniz Naxçıvana və bir neçə turizm növünün adını çəkdiniz. Dini turizm, ekoturizm, kənd yaşıl turizm. Bəs turistlər daha çox hansı turizm növü üzrə, turizm marşrutu üzrə Naxçıvana səfər edirlər? Mədəni tarixi turizm marşrutu ki, bu sahəyə daha çox üstünlük verirlər gələn turistlərimiz və bununla yanaşı həm də mən xaricdə yanaşı Azərbaycanın digər bölgələrindən gətirdiyimiz turistləri də bura daxil edirəm. Çünki ayırmaq olmaz bunu. Yəni, bura gələn turistlərimizin əksəriyyəti mədəni, tarixi, dini turizm. Bakıdan, xüsusilə Azərbaycanın digər regionlarından gələn turistlərimiz, ki, biz onları artıq turist adlandırmalıyıq. Bunlar xüsusilə dini turizmə üstünlük verirlər və ekoturizmə. Amma xaricdən gələn turistlərimiz isə xüsusilə bunlar mədəni, tarixi turizmə ki, buna son dövrdə əlincə qalanı misal göstərə bilərik. Və çox maraqlı bir fakt deyə bilərəm sizə, son dövrlər bizim gətirdiyimiz turistlərin əksəriyyətinin ən çox bəyəndiyi, ən çox üstünlük verdiyi tarixi abidələrimiz, deyəlim, ümumiyyətlə gəzinti marşrutlarımızda mütləq bunu qeyd eləməliyəm, əlinizi qala, ən çox, demək olar ki, 90% əlinizə qala və 70%-in üzəri isə Qarabağlar türbəsi. Xüsusilə son dövrlərdə daha çox diqqət cəlb edir və onun tarixiliyi tam qorunub saxlanır. Və bilirsiniz, orada aparılan quruculuq işləridir. Xüsusilə buna, yəni tarixiliyi qoruyub saxladığı üçün daha çox maraq cəlb edir və gələn turistlərin demək dediyim kimi 70%-dən çoxu Qarabağlar türbəsi gəlməli və görməli yerlərdəndir deyə qeyd olunur. Və hətta mən onu qeyd etmək istəyirəm ki, mən sizin internet resurslarınızda da, sosial şəbəkə hesablarınızda da rast gəlmişəm, əlincə qalanı Qafqazın Machu Picchu-su adlandırılır. Biz bunu ilk dəfə Mark Elliot böyük, belə deyəm, Qafqaz üzrə yazdığı kitablar üzrə tanınmış və ümumiyyətlə dünyada tanınmış bir jurnalistdir ki, bu adam turizm sahəsində xüsusi kitablar yazır, gedəcək yerləri göstərir və ilk dəfə 2006-cı ildə bu şəxs Naxçıvana gəldi və Naxçıvanda biz bunu əlincə qalaya apardıq və əlincə qalanın strukturu ilə, quruluşu ilə biz daha hansı onu müəyyənləşdirmişdik. Peruda yerləşən Machu Picchu deyəlim, bunların şəkillərin yan-yana qoyub, dünya bu formada bunu göstərmişdir ki, bəs məhz belə bir abidə vardı və bura gəlməsiz və Qafqazın ikinci Machu Picchu-su adı ilə belə bir başlıqda bir böyük bir məqalə yazıldı. Bundan sonraki mərhələdə digər dünyanın bir sıra tanınmış, bəzən bloger deyəndə bunu bir az səhv anlayırlar. Bloger, yəni ki, bir ölkənin tanıtımında xüsusi rol olan insanlara deyilir. Bu tərz insanlar bura gəldi ki, bunlar dünyanın 100-dən çox, 170-180 ölkəsini gəzir və xüsusilə də bunun tanınmasında böyük rolları oldu. Yəni, bir blogerin, düşünün, bir paylaşımını 5 milyon və ya izlənmə sayı çoxdur və hər kəsdə maraq yaranır və bizim ən böyük uğurumuzsa bu abidəni tanıtmaqla
orada sizin etibar edəcəyiniz etibarlı şirkət mütləq və mütləq qeyd olunub. Natiq Naxçıvan Travel şirkətlə əlaqə saxlayın. Sizə ən yaxşı xidməti, nəqliyyat, bələdçi, tur, ümumiyyətlə sizin gəzintiniz üçün hər bir şeyi təşrif edirlər. Bu da hər halda peşəkar əməkdaşlarınızla işləməkdən irəli gəlir və öz üzərinizdə çalışmağınızla. Mütləq, yəni üzərimizdə hər zaman çalışırıq. 18 ildə fəaliyyət göstərir şirkət və az bir rəqəm deyil 18. Bəli, kifayət qədər də, yəni çox sayda turist cəlb edə bilib indiyə kimi. Ülviyyə xanım, Natiq müəllim vurğuladı. İstərdim elə siz də turizm departamentinin turizm potensialının imkanlarının təbliğatında gördüyünüz işlərdən danışaq. Turizm Naxçıvan Muxtar Respublikasından Turizm Departamenti Muxtar Respublikamızın turizm imkanlarını sosial şəbəkələr vasitəsilə təbliğ edir ki, belə ki, Turizm İnformasiya Mərkəzi, Naxçıvan Turizm İnformasiya Mərkəzi fəaliyyət göstərir ki, onlar sosial şəbəkələrdə turizm potensialı haqqında məlumatlar, foto şəkillər paylanılır, sosial şəbəkələrdə foto şəkillər paylanılır və maarifləndirici yazılar dərc olunur. Naxçıvanın turizm potensialı haqqında məlumatlar Azərbaycanın müxtəlif yerlərində fəaliyyət göstərən turizm informasiya mərkəzlərinə, turizm firmalarına məlumat olaraq göndərilir. Naxçıvan Muxtar Respublikasında keçirilən festivallar haqqında, tədbirlər haqqında turistlərin cəlb olunması üçün Muxtar Respublikanın turizm imkanları haqqında sosial şəbəkələrdə təbliğat xarakterli məlumatlar paylaşılır. İstəyir, yəni ki, belə bir sualla müraciət etmək istəyirəm. Muxtar Respublikamızda yəni elə kəndlər var ki, onlar həm yay turizm mövsümündə, qış turizm mövsümündə yəni turistləri qonaqlamaq üçün, qarşılamaq üçün ideal imkanlara malikdir. Yəni belə kəndlərdən biri də Abulaq kəndi bilirik ki, mən bir məqamda qeyd edim ki, hətta Sovetlər Birliyi dövründə ötən əsrin 70-ci illərində bu kənddə Araz pioner düşərgəsi fəaliyyət göstərib. Yəni onun turizm cəlbediciliyi hətta Sovetlər dövründən bəlli idi və ölkəmiz ikinci dəfə müstəqillik qazandıqdan sonra konkret olaraq isə 2013-cü ildən Abulaqda yəni böyük turizm layihələri reallaşdırıldı. 2013-cü ildən başlayaraq ilk olaraq istirahət mərkəzi yaradıldı və sonrakı illərdə orada böyük işlər görüldü. Bax, məhz Abulaq kəndinin turizm potensialı, orada yaradılan turizm infrastrukturu barədə nə deyə bilərsiniz? Bəli, Muxtar Respublikamıza təşrif buyuran qonaqlar öz asudə vaxtlarını yaxşı keçirmək üçün müxtəlif məkanlara üz tuturlar ki, burada əsasən Naxçıvanın dilbər cuşələrindən biri olan Ağbulaq kəndinə üz tuturlar, belə deyək. Naxçıvan Muxtar Respublika Ali Məclisi sədrinin Ağbulaq kənd turizm istirahət bölgəsinin yaradılması haqqında sərəncamına əsasən burada turizm bölgəsi yaradılmışdır. Yol örtüyü yenilənmişdir. Müəyyən turizm infrastrukturları qurulmuşdur və turistlərin bura cəlbi üçün müxtəlif işlər görülmüşdür. Belə ki, Ağbulaq kəndində yeni istifadəyə verilən Xizək mərkəzi, biz əvvəlcə Ağbulağa daha çox turistlərin yaz və yay aylarında üz tutduğunu şahidi olurduqca, artıq Xizək mərkəzi istifadəyə veriləndən sonra burada qış fəslində də turistlərin buraya axınını müşahidə edəcəyik. Ağbulaq Xizək mərkəzi yaradılmışdır ki, burada eni 30 metr uzunluğu, 1500 metr uzunluğunda dağ xizək eniş yolu, kanatlar, sonra uşaq əyləncə parkları yaradılmışdır ki, bunlar da turistlərin buraya cəlbi üçün önəm daşıyan amillərdəndir. Və istərdi elə verilişimizin bu məqamında sözü yenidən musiqiyə verək, gözəl bir musiqi nömrəsi dinləyək, ardınca söhbətimizə qaldığımız yerdən davam edəcəyik. Thank you.
Ne kadim bir uludur kitabın, ay benim Nakçıvan.
Bəli, ölməz bəstəkarımız Ramiz Mirişlinin bəstələdiyi Naxçıvan təranələri mahnısını dinlədik. Ruhiyyə xanımın ifasında səsinizə sağlıq deyirik. Çox sağ olun. Təşəkkür edirik və bizi izləyən tamaşaçıları bir daha salamlayırıq. Sabahınız xeyirli, uğurlu olsun. Biz qaldığımız yerdən davam edirik. Natiq müəllim, sizinlə davam edək. Bilirik ki, artıq bir ildir ki, dünyada pandemiya elan olunubdur. Və təbii ki, yəni bu çox normal bir haldır ki, müxtar respublikada turist axını bir qədər azalıbdır, amma daxili deməli turizm davam edir. Bəli. Yəni şəhər əhalisi Naxçıvanın bölgələrinə, kəndlərinə gedib gəzməsi. Yəni hal-hazırda bu vəziyyət necədir? Belə deyim sizə, bir növü bu pandemiyanın olması daha yaxşı oldu ki, bir daxili turizm imkanlarımızı daha çox insanlara tanıdaq. Çünki daha çox insanlarımız ölkə xaricini üst tuturdu və bu pandemiya dövründə isə imkanlar məhdudlaşdığından insanlar öz daxili tur imkanlarımıza, yəni turizm imkanlarımızı görməyə başladı və həftə sonlarını xüsusilə daha maraqlı keçirmək üçün müxtar respublikamızın həqiqətən çox maraqlı bölgələri var ki, buraları üz tutmağa başladılar. Bunlardan bir neçəsini hətta mən adını da sadalamaq istəyirəm. İlk növbədə bunlardan biri Ağbulaq turizm mərkəzi deyirəm, Xizək mərkəzi, bununla yanaşı Ordubad və bir sıra bölgələrimiz ki var. Bu pandemiya dövründə mən xüsusilə də düşündüm, nə edə bilərəm, nəyi daha çox inkişaf etdirə bilərəm və bu əsnasda bir sıra sorğular keçirdim müəyyən sosial şəbəkə vasitəsilə və tanıdığım insanlar vasitəsilə ki, daha çox nəyi görmək istəyirsiniz? Və belə deyim, ilk Ağbulaq turumuzda, ilk turu təşkil elədim. İlk turumuzda 80 nəfər, ondan sonra 100 nəfər, 102 nəfər və bir şey də qeyd eləmək istəyirəm. Və burada təşrif elədiyimiz turda hər şey daxil bir, xüsusi bir paket hazırladıq və paket daxilində 18 manat ödəmək ilə siz konforlu nəqliyyat, tur rəhbər, fotosesiya, bununla yanaşı xizək təlimi və önəmlisi də yemək, çay, hər şey bunun da qidalanma deyəlim, bəli. Bu tur paketinin daxilində idi və həqiqətən özüm üçün də çox maraqlı oldu və ilk düşüncəm buydu ki, bilirdim çox adam qatılacaq, amma 100 nəfərin bir səfərdə müraciət etməyi gözləmirdim. Yəni, maksimum planında 50 nəfər idi və bir daha, belə deyim sizə, şahid oldum ki, əgər biz istəsək, daha çox, daha yaxşı işlər görə bilərik və bunun ardınca bir sıra layihələrə başladım. Muxtar Respublikasının digər şəhərlərinə Ordubad turu təşkil edim və bununla yanaşı son dövrlərdə isə bir səfər məhkəbli turu, belə bir layihəyə start verdim. Nəyə görə bu layihəyə start verdim? Adətən valideynlər öz uşaqları ilə gəzir, dolanır və bir səfər istədim ki, uşaqlar da bu turizmi nə olduğunu anladaq, göstərək və bunlarda daha sonraki, bizdən sonraki nəsil üçün bir zəmin yaransın. İlk turu təşkil elədim və bəzi valideynlər, hətta müraciət edir ki, biz özümüz də iştirak edək. Mən imtina elədim, nəyə görə imtina elədim? Dedim, qoy, uşağın özü düşündüm ki, uşağın özü formalaşmalıdır və nəyin nə olduğunu daha rahat görsün, sərbəst şəkildə gəzsin və bu turu da təşkil eləməkdə, hətta qeyd edəcəm qiyməti də 12 manada bir tur təşkil edik, konforlu nəqliyyat, yanında tur rəhbər, fotosesiya və üzərinə də görüş yeri kafesində uşaqlarımız üçün bir set menyu. Yəni, qiymətlərin sərfəli olması da diqqət üzrə verir. Sərfəli olmasını da əslində, mən bunu da vurmalamaq istədim ki, hər kəsi bu cüzəsinə uyğun olaraq belə bir işlər gördük və inşallah hər zaman mən yeniliklər axtarıram. Hər zaman insanlara nəyi daha çox göstərə biləcəyim deyə Muxtar Respublikada bunun üzərində demək olar ki, düşünürəm. Və inşallah, belə deyim, ilklərdən oluram, sonra daha bir ilkəyimizi atıram və bu hər zaman bu formada məndə artıq bir ənənəyə çevrilib. Etiraf edək ki, yəni bununla həm siz özünüz qazanırsınız, həm Muxtar Respublikanı tanıdırsınız, eyni zamanda Muxtar Respublikanın iqtisadiyyatına da çox ciddi təsirlər, müsbət mənada təsirləri olur. Mütləq bu şərtdə, çünki burada dediyim kimi faktorlar çox önəmlidir. Yəni burada bizim əsas hədəfim, bizim məqsədimiz Muxtar Respublikanın əhalisinə, balacasından böyüyünə, hər kəsə burada olan imkanları göstərmək və buradan yararlanmağa təklif edirik. Yəni, istəsək, bir insan cüzi bir, yəni ki, xırda bir büdcə ilə istədiyi şey görə bilir. Yəni, bunu ən əsası insanlara göstəririk. Bəli, doğrudur. Bəli, mən istərdim qış turizmdən danışaq, xüsusilə də Ağbulaq Xizək mərkəzi. Yəni ki, qış turizmi Naxçıvan üçün nisbətən yeni anlayışdır. Yəni, ölkəmizdə biz bilirik də Qusar rayonunda Şahdağd və eyni zamanda da Qəbələ rayonunda Tufandağ dağ kurortları istifadə, dağ xizək kurortları istifadə verilib və 2018-ci ildən Naxçıvanda da Ağbulaq Xizək mərkəzinin tikintisinə başlandı. Mən onu da qeyd edim ki, bu 2018-2022-ci illərdə Naxçıvan Muxtar Respublikasında turizm inkişafına dair dövlət proqramı əsasında bu işlərə başlandı və qısa zaman ərzində müasir tələblərə cavab verən Xizək mərkəzi istifadə verildi. Mən deyərdim
demişəm ki, yəni bu Naxçıvan üçün inqilabi bir hadisə idi. Yəni ki, biz Xizək mərkəzlərini sadəcə televizorda və ya da ölkəmizin digər ərazilərində görmüşdük. Arzumuz olmuşdu, gedək görək. Bəli, bu Naxçıvanın bax gələcək turizm inkişafının üçün nələr vəd edir? Yəni bu Ağbulaq Xizək mərkəzinin yaradılması. Bakı-Naxçıvan turlarının da bax üzərində bir layihə olaraq işləyirəm ki, daha öncə də işləmişdik bunu. Və son dövrlərdə insanlara artıq dini ziyarətlərlə yanaşı, həm də dediyimiz kimi Ağbulaq, yəni ekoturizm anlayışı deyəlim. Ekoturizm olaraq da tur planetləri, tur planları təqdim edirik. Artıq bura gələn insanlar gəzmək, yəni daha öncə biz bata-bata aparırdıq, digər bölgələrimizə aparırdıq, amma son dövrlərdə məhz Ağbulaq istirahət mərkəzinin xüsusi əhəmiyyətini vurğulamaq istəyərdim ki, insanlar hər zaman yeniliklər axtarır. Və ola bilsin, Tufan dağda və ya digər bir bölgədə daha fərqli xidmətlər görür. Amma buranın ən böyük üstünlüyü isə digər bölgələrdən qiymət baxımından daha ucuz olması, sərfəli olması və bura gələrkən həm tarixi, həm mədəni, həm də ekoturizm gələn eyni anda bir neçə turizm növünü eyni anda görürlər. Əlbəttə ki, deyə bilərsiniz, müqayisə elədiniz, bəs Quba, Qəbələ və digər bölgələrin təbiəti bu və saya bilərik, sadalaya bilərik. Amma burada ən önəmli faktor qiymət baxımının daha aşağı olması, mütləq bu şərtdir və bilirsiniz, digər bölgələrdən gələn şəxslərin xüsusilə Əsəbəşəv dini ziyarətgahına xüsusi əhəmiyyət verməsi və bu ikisini bir araya bir sinxronizə elədikdə isə daha çox turist axınının nəticələrini göstərir. Digər məqam, Ağbulaq turizminin gələcək üçün önəmini vurğulamaq istəyərdim. Bugün Ağbulaq Turizm Mərkəzi daxili turizm imkanlarının, həm də xarici turizm imkanlarının genişlənməsi üçün böyük bir faktordur. Amma burada ən əsas məqam turistlərin istəyinə uyğun olaraq xidmətlərin, xidmət saylarının artırılmasıdır. Yəni, bugün bizim xidmətlərimiz məhduddur. Nə mənə də məhduddur? Kanat, xizək və müəyyən kafe, restoran. Bəs bu, digər bir məqama gətirib bir belə deyim, bir məqam ortaya çıxarır, fakt ortaya çıxarır. Biz mövsümü problemlərimizi aradan qaldırmalıyıq. Yəni ki, qış turizmi üçün Ağbulaq Xizək Mərkəzi, istirahat zonası, qış turizmi üçün ideal bir məkandır. Həqiqətən də idealdır. Bəs mövsümü olaraq biz bu burada nəyə bilərik? Və mütləq və mütləq artıq biz mövsümü problemləri aradan qaldırmalıyıq. Yəni ilin bütün fəsillərində insanlar üçün müəyyən onların istəklərinə uyğun, müəyyən attraksiyonların yaradılması, onların əylənə biləcəyi, uşaqları ilə gəlib, uşaqlarına uyğun bölmələrin yaradılması və bu artıq digər bir faktora gətirir, çıxarır ki, burada mütləq və mütləq daxili bazar imkanlarını genişləndirməliyik. İnsanların turistik məhsullara olan tələbatını artırmalıyıq. Yəni, bunlara biz əgər hədəf olaraq, məqsəd olaraq yönəlsək, əlbəttə ki, Ağbulaq Turizm Mərkəzi, istirahat Xizək Mərkəzi, mən bunu da qeyd edə bilərəm ki, bir neçə ildən sonra həqiqətən Azərbaycanın ən çox üst tutulacaq bölgəsi olacaq. Amma burada dediyim kimi faktorlar var. İnsanların tələblərinə uyğun digər mövsüm problemlərini aradan qaldırması. Yəni, biz bir qış mövsümlə başa düşürəm, biz ilin müəyyən fəsillərində digər həmkarlar ittifaqının və digər məktəblərimizin xüsusi layihələr çərçivəsində ölkəmizi tanıdaq layihəsi və digər layihə çərçivəsində Ağbulaq istirahət mərkəzində biz bir sıra insanları cəlb edirik. Amma biz bununla məhdudlaşmamalıyıq, kifayətlənməməliyik və burada artıq nə etməliyik? Digər mövsüm problemləri önə çıxarmalıyıq, mövsümdə olaraq insanların ora gəlmə prosesini sürətləndirməliyik ki, bu həm iqtisadiyyatımıza, müxtəlif qanun iqtisadiyyatına, həm ümumiyyətcə digər sektorların inkişafına böyük bir təkan verəcək. Mütləq və mütləq, əgər bir bölgəmizdə daxili turizmi inkişaf etdirmək istəyiriksə, mütləq həmin bölgələr üçün yarmarkalar təşkil olunmalıdır. Yəni, biz adətən bunu festival şəklində Naxçıvan qalada hər zaman görürük, müəyyən bütün bölgələrimizin bütün məhsulları cəmləşir və orada insanlara təqdim edirik. Amma mən təklif edərdim ki, öz təklifim, öz fikrimdir, biz bu yarmarkaları həftə sonlarında, xüsusilə hansı regiona salırıqsa, o regiona inkişaf etdirmək istəyirsə, turizm imkanları mütləq və mütləq həmin regionun özündə bu yarmarkalara keçirmək və burada həm yarmarkalar vasitəsilə həm həmin bölgənin tanıtımı olur, həm də həmin bölgənin sakinlərinin bir növü öz maliyyə büdcələrini artırmaq, öz məhsullarını satıb və öz büdcəsinə daha yaxşı kömək eləmək imkanı yaradacaq. O dediyiniz, yəni yarmarkalar keçirilir, müxtəlif Qamzan digər rayonlarda keçirilir, amma bunları mütəmadi xarakterdə keçirmək lazımdır ki, xüsusilə vurğulamaq istədiyim budur. Mütəmadi hər həftə, dediyim kimi, ayın bir neçə həftəsi və günündə biz bunu həm ictimailəşdirib, insanlara təbliğat xarakterli məlumat vermək,
Düşünün, xüsusilə Novruz bayramı ərəfəsində pandemiya öncəsi biz Ağbulağa, özür istəyirəm, Ordubada bir tur təşkil etmişdik. Burada Türkiyə vətəndaşları vardı, xüsusilə dağçı qrupları var idi ki, biz bunlara fevral ayında, mart ayında Haça Dağı deyelim, yani Naxçıvanın rəmzi olan Haça Dağı böyük bir qrupla, 40 nəfərlik qrupla tur təşkil edik, ora qalxdıq. Ondan sonraki mərhələdə həmin insanlara biz Novruz bayramı ərəfəsində getirdik Ordubada. Düşünün, bütün Naxçıvan əhalisi axın eləmişdi Ordubada. Məhz nəyə görə də biz bunu mütəmadi Novruz xarakterli deyil de digər yəni məqsədlər üçün də istifadə edə bilərik. Yəni həftə sonları Ordubadda böyük bir yarmarka, küçələr, dar küçələr vasitəsilə müəyyən turistik hədiyələrin satışı həyata keçirməklə, yəni sırf ora məxsus olan, Ordubadı milliləşdirən, özəlləşdirən, damcı olanın qayğanağıdır, nə bilim bunların sucuqları, limonları, ümumiyyətlə hər şey deyəlim. Yəni bütün hər bir şeydən, turistik baxımdan nə lazımdırsa təşkil edib və insanları ola cəlb etmək. Və bu həm həmin regionun inkişafına, həm də insanların ora olan marağını daha da yaxşı önə çəkəcək. Bəs pandemiyadan sonra siz yəni şirkət olaraq bunu planlaşdırırsınız? 100% əmin ola bilərsiniz. Yəni artıq belə deyim sizə, Novruz bayramı üçün də bunu düşünürəm. Xüsusilə bir necə Ağbulaq turu, Ordubad turu, Novruz turu da düşünürük. Novruz turunda xüsusi diqqət edəcəyimiz məqam xüsusilə də həm uşaqlar üçün maraqlı olacaq, həm valideynlər üçün ki, qatarla bir tur təşkil etmək. Daha öncə bu var idi. Biz adətən nəqliyyat vasitələrində insanların sayına görə, yəni pandemiya dövründə deyəlim, əhalinin, insanların daha az zərər görəcəyi formada təşkil edirdik. Amma bu səfər isə planımızda Novruz qatarı vasitəsilə Ordubada tur təşkil etmək və orada insanlarımız üçün həqiqətən maraqlı bir konsept ortaya qoymaq, özümüzlə yanaşı müəyyən layihələrimiz var deyelim, planlarımız var. Yəni bu formada bir tur hazırlayır və turun qiyməti çox aşağı olacaq, qidalanmanı tam çıxaracaq turumuzdan, ümumiyyətlə fotosesiya, xidmətlər, tur rəhbər və bu tur rəhbərin Ordubadla bağlı xüsusi ki, məlumatlı olmalıdır, şərtdir bu. Tək Ordubad deyib, ümumiyyətlə, hər hansısa bir suala artıq hazır olmalıdır. Yəni, hər bir şey artıq demək olar ki, düşünmüşük. Planlaşdırılır. Elə sorğular artılıyoruz. Sağ olun, çox sağ olun. Və artıq demək olar ki, pandemiya geridə qalır. Ölkəmizdə, müxtar respublikamızda vaksinasiya tədbirləri həyata keçirilir. Yəni, bu da onu demək əsas verir ki, çox qısa zaman ərzində həyat öz axarına dönəcək, yəni sərhədlər açılacaq, turizm yenə inkişaf edəcək. Bəs növbəti, yəni turizm mövsümündən artıq qış turizmini demək olar ki, geridə qoyuruq, mövsüm yekunlaşır. Gözləntiləriniz nədir? Daxili turizm yanaşı, həm də xarici turizm artıq üstünlük verədi ki, burada əsasən insanların ölkə xaricinə aparılması, gəzdirilməsi, xüsusilə qrup turlarının daha ucuz başa gəldiyi üçün qrup turları təşkil etmək ki, biz bunu artıq 2018-ci ildə artıq həyata keçirdik. Trabzona, Türkiyənin Trabzon şəhərinə və Rizə şəhərinə qrup turları təşkil edik və qiymət baxımından çox sərfəli insanların az büdcə ilə böyük işlər görəcəyi bir turlar təşkil etmək. Bununla yanaşı həm də viza olmayan, yəni Azərbaycanla hansı Avropa ölkələri var ki, onlarda viza rejimi yoxdur. Biz həmin ölkələrə qrup turlarının təşkili ilə bağlı artıq düşünürük. İnşallah bundan sonraki mərhələlərdə bunlara da diqqət edəcəyik. Uğurlar arzulayıb. Ülviyə müəllim, Ülviyə xanımın da fikirlərini eşidək. Turizm Departamenti Mərkəzinin növbəti illərdə görəcəyi işlərdən hansı işləri planlaşdırırsınız? Turizm Departamenti bundan sonra da qarşıya qoyulan vəzifələri layiqincə yerinə yetirəcəkdir. Muxtar Respublikanın tanıtmasının tanıdılmasında biz bilirik ki, bələdçilərin rolu daha böyükdür və yaz aylarında biz bələdçilər üçün təlim kurslarını planlaşdırırıq keçirilməsini və ötən dövrdə Muxtar Respublikada qarsonlar üçün təlim proqramı keçirilmişdi. Növbəti aylarda isə, növbəti üzümüzə gələn aylarda isə bu təlim proqramları bələdçilər üçün nəzərdə tutulmuşdur. Kənd yaşıl turizminin inkişafı üçün maarifləndirici tədbirlərin keçirilməsi nəzərdə tutulubdur. Sonra Muxtar Respublikamızın Azərbaycanda həmçinin dünyada daha yaxşı tanınması məqsədi ilə Ağbulaq İstirahət Mərkəzinin Sky Azərbaycan platformasına inteqrasiya edilməsi üzrə işlər aparılır, görüşlər keçirilir.
Uğurlar arzulayırıq sizə də, Ülviyə xanım. Və sonda qonaqlarımızı bir daha təqdim edək. Naxçıvan Natiq, Naxçıvan Travel Məhdud Məsuliyyətli Cəmiyyətin direktoru Natiq Paşayev bugün proqramımızın qonağı oldu. Eyni zamanda Naxçıvan Muxtar Respublikası Turizm Departamenti Mərkəzinin əməkdaşı Ülviyə Cəfərova. Bəli, hər birinizə öz təşəkkürümüzü bildiririk. Çox sağ olun ki, dəyərli vaxtınızı ayırıb dəvətimizi qəbul etdiniz, gəldiniz, öz dəyərli fikirlərinizi bizimlə bölüşdünüz və bundan sonrakı fəaliyyətinizdə də sizə uğurlar arzulayırıq. Çox sağ olun. Bax belə, hörmətli tamaşaçılarımız, Səhər Ovqatı musiqili bədii proqram burada öz işini yekunlaşdırır. Siz isə Doğma kanalımızı izləməkdə davam edin. Qismət olsa, növbəti həftənin bazar günündə yenidən görüşəcəyik. Sonda yenə gözəl bir ifa ilə sizdən ayrılırıq. Özünüzdən və sevdiklərinizdən müğayət olun. Arzum dileğim
dünyada arzum dileğim sana bağlanırdı eşki Kesin ama